Salam dəyərli izləyicilər, yenə mən Eşkin olaraq hal-hazırda sizlər üçün Minas Abxaz arasında Laçın Kəlbəcər məktəbi deyilən ərazidə çox gözəl, möhtəşəm bir yerdə inşallah evimizin çəkilişini aparırıq. 2 sotdan çoxdur, evimizin arxa hissəsində 3 metrlik məsafəsi var. Evimiz qoşa daşdan ibarətdir. Çox gözəl bir evdir. Həqiqətən də qiyməti də çox münasibdir. Əvvəl satış qiyməti 60 mindən düşüb hal-hazırda 58 mindən. Reallığı olsa super endirim olacaq. İnşallah üzbəüz gəlin, oturun, ev sahibi də çox başa düşən bir insandır. Həqiqətən də Allah alana da, satana da xeyir versin və ev sahibi tərəfindən elektronlardan başqa bəzi əşyalar qalacaq, götürülməyəcək. İnşallah vaxt itirmədən keçək evimizin iç hissəsinə sizi tanış edək və dostlar, bu hissəsi də bizim üçün bisetka kimi nəzərdə tutulub. Demək olar çox iş görülüb, az iş qalıb. Evimizin hər bir hissəsində keçmək mümkündür və evimizin arxa hissəsində sanitar qovşaq hissəsi də mövcuddur. Ya Allah. Daxil olduqda girişdə bizi belə bir mətbəx səsi qarşılayır gördüyünüz kimi. Dostlar, həqiqətən çox möhtəşəm bir evdir. Və girişdə belə bir xol bizi qarşılayır və belə bir sanitar qovşaq hissəsi bizi qarşılayır. Daxil olduqda geniş bir zal bizi qarşılayır. Gördüyünüz kimi həqiqətən çox möhtəşəm bir evdir və ayrı-ayrı iki dənə yataq otaqları bizi qarşılayır dostlar. Reallıq olsa super endirim olacaq. Həqiqətən də tələsin. Bu gözəl evin sahibi olmaq istəyirsiniz, bizlə əlaqə saxlaya bilərsiniz və evimizin arxa hissəsində də belə bir məsafəli yerimiz mövcuddur.